Son vaxtlar müşahidə etdiyimiz bir şey var. Qiymət artımı. Fərq etməz bu qiymət artımı qida sektorunda, tekstildə və ya icarədarların ödədikləri icarə haqlarında müşahidə olunur. Əsas məsələ bu artımın olmasıdır. Elə Xalid Nurullayev də icarə haqlarının qalxmasından şikayətlənir. Xalik deyir ki, uzun müddətdir ki, 28 may keçid ticarət mərkəzində ayaqqabı satır. Yeri icarəyə isə 2000 manata götürüb. Ancaq yerin sahibi Hüseynov Fərhad icarə haqqını 5000 manata qaldırıb və üstəlik əlavə də 20000 manat tələb edir. Xalik iddia edir ki, Fərhadın tələblərini yerinə yetirmədiyinə görə onun ayaqqabılarını girov götürüblər. 2014-cü ildə Hüseynov Fərhad Şabanoğlu mənə yaxınlaşdı, dedi ki, mənə 20000 şapka pulu verdi. Dedim, nə ilə alsan? Dedi, verirsən, işləyəcəksən burada, verməsən işləmədi. Mən də qayıtdım onda, mən bu yer altı keçidə yer götürəndə bu yerlər hamısı boş idi. Mən sənə şifayət olsa razılaşmışdı ki, mən burada işləyəcəm. Dedi, yox. Bu vaxtda mən Royal Estate MNC-nin icra direktoru Anar Novruzova müraciət etdim. O qayıtdı, dedi ki, bizim Fərhad belədir, mən oradan çıxartmaq istəyir, bu qədər məndən pul istəyir. Bu müddət keçəndən sonra 2016-cı ilin yanvar ayının 11-də biz şuallardan bir yerdə yığışıb və yer pulu həddindən artıq 5300 manat, 6000-ə yaxın yer pullar vardı ki, gedək şirkətə bu yer pullarının qiymətlərini bir aşağı salmaq üçün. Çünki Azərbaycanca manat ölmüşdü, iqtisadi vəziyyətdə çox pis idi. Götür, yaxınlaşdı, Novruz Anar qayıtdı, dedi ki, yoluna qoyacaq. Dedim, Anar müəllim, onda da dediniz ki, Fərhadın əlaqədə sizin yanınıza gəlmişdim. Dediniz ki, yoluna qoyacağım. Qayıtdı dedi ki, mən sənlə Fərhad arasında söz-söhbəti araşdırmışam. Sən haqlı olduğu günə sənlə işim yoxdur. Mən də buna inanıb getdim. Təzədə malım vardı üstündə də, əlaqədə də mal vurandan sonra 2016-cı ilin fevral ayının 20-si gecə saat 1 ralarında mənə xəbər verdilər ki, sənin malını yığıb aparıblar. Şirkət yığıb aparır. Həmin gecə 100 işə də zəng eləmişəm. Deyirlər ki, mülki məsələdir, o bizlikdir. Orada cinayət tərkibi iş yoxdur. Sonra 3 aydan sonra bu mənə heç bir harada müraciət elədimsə bir xeyir olmadı. Şikayət etdim, xeyir olmadı. 2016-cı ilin may ayının 12-si idi. Mən getdim özüm şirkətə. Şirkətə gedəndən sonra özü yazılı sürətdə mənə məktub gəldi, sənin malların bizdədir. Ona kimi mənə məktub gəlməmiş, siz bildirməmişsiniz, mal bizdədir, hara aparmışsınız, nə üçün aparmışsınız, harada müraciət etmişsiniz, bir tədbir görülməmişsiniz, deyilmədi, sənin malın haradadır. Malı bizə verəndə söyləyirdik ki, bu malı bağış etməliyəm, mal nə gündə, 3 aydır sən bunu aparmışsan, mənə heç bir məktub dədə, bir bildiriş də verməmişsən. Getdim mala baxandan sonra, mal çox pis gündə idi, yəki xaralma işıqlarda idi, mal əski-üski vəziyyətində, sıxılmış vəziyyətdə idi, onun saxlama qaydaları var, onun içində müəyyən naftalan kimi dərmanlar olur ki, bu keyfiyyətini saxlaya bilsin. Hamısı meşə olaraq, xaral yekə meşə olaraq, meşəyində bir hündür, zirzəmidə, hündürlüyü də bir metr yarım olardı meşə olan biri. O vəziyyətdə ayaqqabı saxlamadı, dedim, Anar müəllim, bu ayaqqabı pis vəziyyətdir, mənə dəmir ziyanı ödərlər. Dedi, yox, malımı götür, apar, hara şikayətsən elə. Ora bizim şəxsi mülkümüzdür, biz istədiyim adamla həmin rəftarı elə bilərik. Dedi, kimə şikayətsən, get elə, cüncə fərq yoxdur. Dedim, Anar müəllim, bu naqsa, mən gəlmişdim yanvar ayın 11-də sizin yanınıza. Siz qayıtdınız ki, Fərhadla sənin arasında söz-söhbəti araşdırıbsan, sən haqlısan, sənin işim yoxdur. O qayıtdı, dedi ki, bir oyun da oynadım, sən uzudum, mən uddum. Dedim, bunu deyirsi, deyirdi. Sonra da hansı bir məhkəmədə, elə bir Nəsimi rəyin məhkəməsində müraciət elədim. Orada heç bir əsas gətirməyərək qətnamanı onların xeyrinə çıxartdı. Qoyurlar burada ki, mən orada qeyri-qanun işləmişəm. Mən də sualı verəm, əgər qeyri-qanun işləmirəmsə, 6 ildir mən orada işləyirəmsə, bu şirkətin nümayəndələri nəyə baxırdılar? Hara baxırdı, kimə baxırdı? Görmürdülər mən 6 ildir orada işləyirdi. Və indi də o bazarın 70% həmin vəziyyətdədir. Şifayi razılığını işlədirlər. Əgər sənin marağın vardı, işlədirdin marağın, mən o 20000, Hüseynə Fərhad mənə 20000 şapka almaq söhbətin sənin oradan maraq olduğu üçün bu oyunlarımı başıma gətirdi. İkincisi də, əgər deyirsən ki, 2016-cı ilir yanvar ayın 28-29-cu təqribən aralarına Hüseynə Fərhad Şabanoğlu özü gəlib müqaviləni qabaqcadan xitab verilib.
Əgər birinci mən 5300 manat fərədə pul verdim. O da 1500 manat şirkətə köçürdürdü. Qalan 3800 fərəd timinə qoyan bir halda hansı iqtisadi böhrətdən danışır? Bu bir. İkincisi, hal-hazırda Hüseyin Fərad, qardaşı Hüseyin Eldar həmin dükanda işləyir. Özü demişdi ki, bir oyun oynadım, sən oyundan ucuzdun.